Azərbaycan Kickboxing Federasiyasının dəstəyi və Sensei İdman Klubunun təşkilatçılığı ilə keçirilən Göygöl Open yarışı uğurla başa çatdı. Yarışda 31 klubdan 400-ə yaxın idmançı iştirak etdi. Gərgin və maraqlı mübarizə şəraitində keçən yarış yüksək səviyyədə təşkil olunaraq başa çatdı. Yarışın idarə olunmasının Azərbaycan Kickboxing Federasiyasının Hakimlər Kollegiyasının sədr müavini beynəlxalq A dərəcəli hakim Aydın Ağabəyov və A dərəcəli beynəlxalq hakim Anar Məmmədov həyata keçirirdi. Yarışdan hazırlanmış videonu sizlərə təqdim edirik.